Atamı tez-tez görə bilmirəm. O evə gələndə çox sevinirəm. Onunla birlikdə olanda günümüz maraqlı keçir. Ən çox da onun danışdığı hekayələri sevirəm. Onların iş paltarı da başqa cür olur. Atam deyir ki, onun işi evimizdən çox uzaqdadır. Mənim atam da, dostları da çox güclüdürlər. Onun əlləri qabarlı olsa da, mənim üçün dünyanın ən mehriban əlləridir. O işini çox sevir, çünki orada da doğma insanlarla bir yerdədir. Bilirəm ki, mənim atamın işi vətənimiz üçün çox vacibdir. Məncə atam və dostları nağıllardakı kimi super qəhrəmandılar. Amma bunu bizə demirlər. Bilirsiniz, bugün atamın bayramıdır. Təbrik edirəm, ata.